Xəbər verdiyimiz kimi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Ramil Üsubovun Azərbaycan Respublikasının Daxili İşlər Naziri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Prezidentin digər sərəncamı ilə Ramil Üsubov Azərbaycan Respublikasının Prezidenti yanında Təhlükəsizlik Şurasının katibi təyin edilib. Ramil Üsubov 1975-ci ildən 1980-ci ilə qədər Şuşa rayon polis şöbəsində cinayət axtarış bölməsinin rəisi vəzifəsində çalışıb. 1980-ci ildən 1984-cü ilə qədər Dağlıq Qarabağ Muxtar Vilayəti Daxili İşlər Nazirliyinin rəis müavini olan Ramil Üsubov 1984-87-ci ilə qədər Əli Bayramlı hal-hazırki Şirvan şəhər polis şöbəsində rəis vəzifəsində çalışıb. 1987-ci ildə Ramil Üsubov Azərbaycan SSR Nazirlər Sovetinin sədri Həsən Seyidov tərəfindən Naxçıvan Daxili İşlər Naziri vəzifəsinə təyin edilib. 1989-cu ildə isə o, Nazirlər Sovetinin yeni sədri Ayaz Mütəllibov tərəfindən tutduğu vəzifəsindən azad edilib. Həmin ildə 1991-ci ilə qədər Azərbaycan SSR Daxili İşlər Nazirliyi Cinayət Axtarış İdarəsinin rəisi vəzifəsində çalışan Ramil Üsubov 1991-ci ildən 1992-ci ilə qədər Azərbaycan Daxili İşlər Nazirliyinin Pasport, Viza və Qeydiyyat İdarəsinin rəisi 1992-ci ildən 1993-cü ilə qədər isə həmin orqanın Kadrlar İdarəsinin şöbə rəisi olub. Ramil Üsubov 1993-cü il avqustun 11-də Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Heydər Əliyev tərəfindən Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Naziri vəzifəsinə təyin edilib. 1994-cü il aprelin 29-da Azərbaycan Prezidenti Heydər Əliyevin imzaladığı sərəncam ilə isə Ramil Üsubov Naxçıvan Muxtar Respublikası Daxili İşlər Naziri vəzifəsindən azad edilərək Azərbaycanın Daxili İşlər Naziri vəzifəsinə təyin edilir. Azərbaycanın sadəcə 7-ci Daxili İşlər Naziri olan Ramil Üsubov bu postda 1993-cü ildən həmin vəzifəni icra edən Vaqif Novruzovu əvəzləyib. 2018-ci il iyunun 29-da Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan polisinin yaranmasının 100 illiyi münasibətilə Azərbaycan Daxili İşlər Naziri Ramil Üsubovun 1-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilməsi haqqında 263 nömrəli sərəncam imzalayıb. 2018-ci il dekabrın 22-sində 70 yaşı tamam olan Ramil Üsubov Azərbaycan Prezidenti İlham Əliyevin həmin gün imzaladığı sərəncam ilə şöhrət ordeni ilə təltif edilib.